Şəhidlər qürur mənbəyimiz, əbədi fəxarətimizdir. Onların əziz xatirəsi xalqımız tərəfindən daima uca tutulur və xatırlanır. Mayın 9-da Yevlax rayon Yuxarı Bucaq kənd ümumi orta məktəbində də 1992-94-cü illər ərzində torpaqlarımızın azadlığı uğrunda döyüşlərdə həyatını fəda edən Səyyad İbrahimovun 50 illik yubileyinə həsr olunan Mövludun Mübarək adlı tədbir keçirilir. Tədbirdə şəhidin yaxınları və məktəbin kollektivi ilə yanaşı, vətən fədaisinin silahdaşları olan keçmiş 701 salı hərbi hissənin 5-ci Bərdə taborunun əsgər və zabitləri, Şəhidlər Ölməz YouTube kanalının və Şəhidlərimizi Tanıyaq və Tanıtdıraq layihəsinin rəhbəri Gülbəniz Abdullayeva, Yevlax Şəhər İcra Hakimiyyətinin şöbə müdiri Hümbət Əhmədov, rayon təhsil sektorunun müdiri Namidə Abbasova, yerli icra və bələdiyyə sədrləri, şəhid ailələri və qazilər iştirak edib. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayıb. Ardınca dahi rəhbər Heydər Əliyevin və şəhidlərimizin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Məktəbin direktoru Arifə İsayeva tədbiri giriş sözü ilə açaraq Azərbaycan xalqının 1-ci Qarabağ müharibəsində keçdiyi çətin və şərəfli yoldan, eləcə də 44 günlük vətən müharibəsində qazanılmış uğurdan danışdı. Şəhidlərimizin xatirəsinin hər birimiz üçün əziz olduğunu qeyd etdi. Daha sonra çıxış edən Yevlax Şəhər İcra Hakimiyyətinin İctimai Siyasi və Humanitar Məsələlər üzrə Şöbə Müdirinin müavini Hümbət Əhmədov, Yevlax rayonu üzrə təhsil sektorunun müdiri Namidə Abbasova, şəhid ailələri, şəhid Səyyad İbrahimovun bacısı Südabə xanım, keçmiş 701-ci hərbi hissənin 5-ci Bərdə taborunun komandirləri Gəray Əsədov, İnqilab Naibov, bölük komandiri Rizvan Qasımov, şəhidin müəllimi Məlahət Quliyeva, şəhidin sinif yoldaşları adından Ülviyyə Kərimova çıxış ediblər. Məktəbin müəllimi Könül İsayevanın şagirdlərlə birgə hazırladığı ədəbi kompozisiyalar təqdim olunub. Şagirdlərin bir-birindən maraqlı çıxışları bütün tədbir iştirakçılarının zövqünü oxşuyub. Gülbəniz Abdullayeva, Kamal İspəndiyarov, Elciz Mahmudov, Yevlax. Salam, hörmətli tədbir iştirakçıları. Şəhid Səyyad İbrahimovun əziz xatirəsinə həsr olunmuş tədbirimizə başlayırıq. Azərbaycan Respublikasının dövlətini səslənir. Thank you.
Ümumili liderimiz Heydər Əliyev və torpaqlarımızın bütövlüyü uğrunda canını fəda etmiş şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad edirik. Allah rəhmət eləsin. Açılış üçün sözü məktəbimizin direktoru Arifə İsayevəyə veririk. Hörmətli şəhid ailələri, hörmətli Səyyad İbrahimovun silahdaşları, 701-ci hərbi hissənin 5-ci bərdə taborunun zabit və əskərləri, şəhid Səyyad İbrahimovun sinif yoldaşları, doğmaları və yaxınları, hər birinizi Yevlax rayon Yuxarıca kənd yumurta məktəbinin kollektivi adından, Yuxarıca kənd İsmayət adından salamlayıram. Tədbirimizə xoş gəlmişsiniz. 1988-ci ildən başlayan 1-ci Qarabağ müharibəsi bütün Azərbaycanlı olduğu kimi Yuxarıca kəndindən də yan keçmədi. Kəndimizdən 15 nəfərə qədər cəsur oğullarımız həmin müharibədə iştirak etdi. Və çox təəssüf hissi ilə qeyd etməliyik ki, Azərbaycan həmin müharibədə 13 minə qədər şəhid verdi. Və bugünə qədər də 2000-dən çox hələ də tapılmayan döyüşçülərimiz var. İbrahimov Səyyad Zülfəlioğlunun bugün 50 illik mövludunu qeyd edirik. Və qeyd edeyim ki, may ayı həmçinin kəndimizin digər şəhidi Kərimov Novel İzzət oğlunun May ayının 27-si anım günüdür. Mən Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm, qazilərimizə can sağlığı arzulayıram və bu may ayı bir neçə tarixi hadisələrlə yadımızda qalıb. Məsələ, dünənki gün, 8 may günü Şuşanın işğaldan azad olunduğu gün və sabah ulu öndərimiz, Azərbaycanın, mən deyərdim, sənətkarı, bugünkü Azərbaycanımızın qurucusu, ulu öndərimiz Heydər Əlirzaoğlu Əliyevin anadan olmasının 101 illik il dönümüdür. Və məhz ulu öndərimizin sayəsində bugün Azərbaycanımız dünyada bütün sahələrdə tanınır, adı zirvələrdə dalğalanır. Elə bir sahə olmasın ki, istər təhsil, istər elm, istər səhiyyə, iqtisadiyyat, siyasət, elə bir sahə olmasın ki, ulu öndərin adı ilə bağlı olmasın. Hər bir yerdə, hər bir addımda ulu öndərimizin adı var. Və bugün 44 günlük vətən müharibəsində Azərbaycanın ordusunu, Azərbaycanın dünyada tanınan Ali Baş Komandanımız, Cənab İlham Əliyevin sayəsində biz qələbə qazandıq. Məhz ulu öndərimizin qoyduğu irsi yaşadaraq, onu davam etdirərək biz Ali Baş Komandanımızın dəmir yumruğu altında qələbə qazandıq. Və bugün ona görə də həm kədərli bir gün hesab edirəm, həm qürurlu bir gün hesab edirəm bugünü ki, biz şəhidlərimizin yanında artıq üzü ağıq. Biz qələbə qazandıq. Onların qanı tökülən torpaqlarımız bugün azaddır. Bugün artıq Şuşaya, Laçına, Kəlbəcərə, Ağdama, Füzuliyə, bütün Qarabağa biz əgər arxayın addımlarla gedə biliriksə, bu şəhidlərimizin qanı bahasına, qazilərimizin canı bahasına əldə olun. Sizlərə səbir diləyirəm və siz bir hər zaman bir qürur hissi keçirin ki, heç kəsə qismət olmayan bir yol keçdi şəhid adı qazandı evlatlarımız. Allah hər birinə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. İgidlər yurdusan, ey Azərbaycan! İfa edəcək 8-ci sınıf şagirdi Heydərova Zərda və 5-ci sınıf şagirdləri. Arıç
verilir. Şəhid Səyyad İbrahimovun sinif yoldaşı Ülviyə Kərimovaya. Siz xeyir olsun, əziz qonaqlar. Əziz qəhrəman, mərd igidlər, Murov qartalları. Əvvəla sizləri salamlayıram. Və bugün burada çıxış etmək mənim üçün həm şərəfli, həm də məsuliyyətlidir. Çünki 9 il ilk addımlarımı məhz bu məktəbdə atmışam. Burada oturan müəllimlərimin qarşısında baş əyirəm. Bizləri belə gözəl, vətənpərvər, vətənə layiqli, vətəndaş kimi böyütməkdə onların əməyi çox böyük olmuşdur. Mən ilk müəllim, Məlahət müəlliməni salamlayıram. Əlimizdən qələm tutub yazmağı, anamızı, vətənimizi, yaşadığımız bu dünyanı sülh içərisində olmağı bizə necə başa çalmışdısa, biz məhz elə böyüdük. Düzdür, çətin günlər yaşadıq. Bizim sinif yoldaşlarımız keçirdiyimiz illərdə 1990-cı il 20 yanvar hadisələrini, 1992-ci il Xocalı faciəsini, Qarabağımızın daha neçə işğal olunan şəhərlərini birlikdə qeyd etməli olduq. Diqqətlə təqvimə nəzər salsaq, şəhidlər xiyabanına girəndə adamın ürəyi göz yaşına bürünür. Nəyə görə? Ona görə ki, orada şəhid yatanların çoxusu 1974, 1973, 1972-ci il təvəllüdlü bizim həmyaşıqlarımızdır. İstər orta məktəbdə, istərsə də təhsil aldığım ali məktəblərdə həmişə vətənpərvərlik hazırlanan tədbirlərdə çox iştirak etmişəm. Amma bugün çox şərəf duyuram ki, məhz bugün şəhid sinif yoldaşımın tədbirində belə alnı açıq, üzü ax iştirak edə bilirik. Çünki 30 il qubar bağlamış bir yaranın açarı 2020-ci ildə çözüldü. Ali baş komandanımızın dəmir yumruq altında xalqımızın, milli ordumuzla möhkəm birləşməyi bizə zəfər sevincini yaşatdı. Və bunun üçün biz canlarını fəda etmiş şəhidlərimizin, onların xatirəsinin, ailələrinin, evladlarının qarşısında baş əyirik. Yaxınlarına, doğmalarına, əzizlərinə baş sağlığı verir, səbirlər deyərik, diləyirik. Deyirlər ki, torpaq su ilə qarışanda palçıq olur, qanla qarışanda vətən olur. Torpaq uğrunda ölən varsa vətəndir. Bugün bizim iqid oğullarımız torpaqlarımızın bütövlüyü uğrunda canlarını fəda etsələr də üç rəngli bayrağımızı həmin zirvələrə sancdılar. Murovun ən uca zirvəsində Azərbaycanın üç rəngli bayrağı dalğalanırsa sizlərin sayəsindədir. Və bugün mən təkcə öz adımdan deyil, həm də bir veteran ailəsi olaraq həmişə xalqımın qarşısında ona layiqli vətəndaş kimi yetişməkdə, bir müəllimə kimi yetişdirdiyim gənc nəslin vətənpərvərlik ruhunda yetişməsində özümə layiqli borc bilirəm ki, sabah bugün biz gördüklərimizi gələcək nəsillərə olduğu kimi çatdıraq və onlara deyək ki, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Diqqətiniz üçün təşəkkür edirəm. Söz verilir. Yevlax rayonu üzrə təhsil sektorunun müdiri Namidə xanım Abbasovaya. Əziz qonaqlar, hörmətli kənd sakinləri, hər birinizi salamlayıram. Mərkəzi Aran Regional Təhsil İdarəsinin müdiri Cənab Elçin Kərimovun adından, həmçinin öz adından Arifə müəlliməyə öz dərin təşəkkürümü bildirirəm. Bugün bizim borcumuz idi bu keçirilən tədbirdə iştirak etmək. Mənim üçün çıxış etmək çox çətindir. Çünki məndən öncə çıxış edən Arifə müəllimədən sonra və xanımımızdan sonra hər hansı bir söz demək mənim üçün çox çətindir. İstər birinci Qarabağ, istər ikinci Qarabağda olan şəhidlərimiz bizim qürur mənbəyimizdir. Bizim təhsil müəssisələrinin üzərinə ən böyük vəzifə düşür. Çünki şəhidlərimizin şücaətini, qəhrəmanlıqlarını onların bizim gənc nəsillərimizə, bundan sonraki gələn nəsillərə çatdırmaq bizim üzərimizə böyük bir məsuliyyət qazandırır. Buna görə də mən öz təhsil sektorunun adından və ümumi təhsil müəssisə rəhbərlərinin adından söz verirəm ki, bundan sonra da biz gənc nəsillərə bizim igidlərimizin şücaəti, qəhrəmanlıqları haqqında çatdıraraq onları həmişə daima yaşadacağıq. Çox sağ olun. Hər gün dünyaya minlərlə insan gəlir.
hər biri öz əməlləri ilə həyat səhnəsində unudulmaz izlər qoyur. Şairlər şeirləri ilə, yazıçılar əsərləri ilə, qəhrəman oğullarımız isə cəsarəti ilə, igidlikləri ilə. İstər birinci, istərsə də ikinci Qarabağ müharibəsində igid oğullarımız da misilsiz qəhrəmanlıq dastanları yazdılar. Bugün onlardan biri İbrahimov Səyyad Zülfəloğlu haqqında danışacaq. Ay Səyyad, cənnətdə mövludun olur. 50 yaşını tamam edirsən, bütün doğmaların gözləri dolur. Sənin tort payını məzarın üstə gətirdi ailən, sevdiyin bacın, hədiyə olaraq gəldi dostların. Bu qismət, bu yazı kaş olmayaydı, sən də o məzarda kaş uyumazdın. Fələyin qələmi yazdı alnına, sən öz yoxluğunu bizə qıymazdın. Arzun, amalın, çatıb öz arzuna özün kam aldın. Səninlə bağlıydı, şəhidliyimlə bizim arzuları nakam saxladın. Murov qarpalıydın, igid, qəhrəman, xalqın heç vaxt səni unutmayacaq. Amma ağlamaqdan gözləri giryan, bir anam, bir dəki bacın olacaq. Doğum günün üçün dualar etdik, daimlar içində uyur, şəhidim. Doğum günün üçün dualar etdik, daim nur içində uyu, şəhidim. Daim nur içində uyu, şəhidim. 5-ci sinif şagirdi Cəfərli Mədinə. Salam şəhid bacısı, dağ gördün, dağ itirdin. Üzü nurlu bir igid, arxa dayaq itirdin. İndi bütün igidlər qardaşındır, ay bacı. Söz verilir Yevlax şəhər icra hakimiyyətinin ictimai-siyasi və humanitar məsələlər şöbəsinin müdür müavini, dini qurumlarla işin təşkilatçısı Əhmədov Hümbət Əhmədiyyə oğluna. İlk olaraq Yevlax şəhər icra hakimiyyətinin başçısı cənab Anar Tağıyevin adından salamlayıram. Anar müəllimin salamlarını sizə çatdırıram. Bu gün bir əlamətlər gündür. Şəhidimizin 50 illik mövludu günüdür. İstər Allah, mən həmişə deyirəm, biz şəhidlərin hamısının qarşısında baş əyirik, şəhid ailələrinin qarşısında baş əyirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Belə bir tədbirlərin keçirilməsi şagirdlərin gələcəkdə vətənpərvərlik ruhunda böyüməsində böyük rol oynayır. Bu demək olar ki, bəlkə də 20-ci ildən sonra, 2020-ci ildən sonra Yevlax şəhərində ilk dəfədir ki, Yuxarı Buzaq kənd orta məktəbində şəhidimizin 50 illik, yəni 1-ci Qarabağ müharibəsi şəhidinin 50 illik mövludu günüdür. Siz bilirsiniz ki, ölkəmizin rəhbəri həmişə şəhid ailələrinə diqqət və qayğı ilə yanaşır. O cümlədən rayonumuzda da Yevlax şəhid izləşməsinin başçısı cənab Anar Tağıyev həmişə şəhid ailələrinə, qazilərimizə xüsusi diqqət və qayğı göstərir. Kəndlərdə, səyyar qəbullarda həmişə onların ailə üzvlərinə ziyarət olunur. Bu hamımızı bizim ümumiyyətlə borcumuzdur. Bizə də elə bir rəhbəri tərəfindən tapşırıq var ki, həmişə şəhid ailələrinin yanında olun. Onların əgər nəsə bir sözləri varsa, həmişə onlara diqqətlə yanaşın. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bir daha çox sevindik ki, belə bir tədbirə bizi dəvət eləmişsiniz. Sağ olun. 1974-cü ildə Yevlax rayon Yuxarı Buzaq kəndində anadan olmuşdu. Səyyad 1981-ci ildə Yevlax rayon Yuxarı Buzaq kəndinin orta məktəbinin 1-ci sinifinə daxil olmuş, 1988-ci ildə 9-cu sinifi bitirərək 10-11-ci sinif təhsilini Haldan kənd kompleks tam orta məktəbində davam etdirmişdi. 1992-ci ildə Yevlax rayon hərbi komissarlığına çağrılan Səyyad vətən torpağı uğrunda düşmənlə vuruşmağa yola düşdü. İsas yanısı,
kompozisiyasını təqdim edirlər. 5-ci sinif şagirdi İsayev Subhan, 8-ci sinif şagirdləri Mehdizadə Nahid, Heydarova Zərda. Başlamasan fəryada, bacı, gözün qalmasın yolda, şəhid oldu səyyadın, Murov dağı yollarında. Səyyad kimi igidlər, vətən sağ olsun deyə, fəda etdi canını, Murov dağı yollarında. Ey xalqım, sən eşit fəryadımı. Ata, analar, necə dözsün bu dərdə? Şəhid olubdu oğlu, Murov dağı yollarında. İgidimiz səyyadı, qalmadı yerdə qanı. Alınlı qisasları, Murov dağı yollarında. Söz verilir Şəhid Səyyad İbrahimovun bacısı Südabə xanım İbrahimovaya. Hörmətli tədbir iştirakçıları, qonaqlar, kəndimizin sakinləri, qardaşımın sinif yoldaşı, yoldaşları, öz doğmalarım, hər birinizi salamlayıram. Bugünkü tədbirdə iştirak elədiyiniz üçün hər birinizə öz adımdan, ailə üzvlərimizin adından, doğmalarımın adından təşəkkür edirəm. Hər birinizə ürəkdən sağ olun deyirəm. Mən nə demək istəyirdimsə, inanın, o çıxışlarda Arifə müəllimə, son beşik qardaşımın sinif yoldaşı, Bülbüyə xanım, hər kəs mənim ürəyimdən keçən sözləri dedi, həqiqətən özürlü hesab edeyim, bugün mən həyəcanlıyam. Bugün mən həyəcanımı
həyəcanlı olduğum üçün əgər nə isə səhv desəm əvvəlcədən sizdən üzr istəyirəm. Qoy təbii alınsın deyim. Mən bu gün bilmirəm, sevinim yoxsa kədərlənim. Ancaq hər fikirləşirəm, sevincimi kədərimdən üstün tuturam. Çünki deyirlər ki, şəhidlər yad edilməyəndə unudulur, unudulanda ölür. Ancaq mənim qardaşım unudulmuyor. Hər birinizə, bu anı bizə yaşadan, göydə Allahıma, bu gün mənlə qarşı qarşıya əyləşən, ta uzaq Moskva şəhərindən, öz balasının toyunun, avqust ayında olası toyu, məhz sabah onu maya salan, Naib of İnqilab müəllimə, çox ürəkdən təşəkkür edirəm. Gəray müəllim, İnqilab müəllim, qardaşımın komandirləri, böyük yoldaşları, Murov qartalları, hər birinizə ürəkdən təşəkkür edirəm. Allah sizdən çox-çox razı qalsın. Bugün mənim qardaşımın həm nişanıdır, həm toyudur, həm mövlududur. Çox-çox sizə təşəkkür edirəm. Gələn qonaqlara ürəkdən təşəkkür edirəm. Bugün istirahət günüdür, amma siz öz dəyərli vaxtınızı, öz ailə üzvlərinizlə keçirəsi vaxtda gəlib burada iştirak eləmişsiniz. Sizə yenə də ürəkdən təşəkkür edirəm, var olun deyirəm. Allah sizdən çox-çox razı qalsın. Gələn şəhid ataları, şəhid qardaş balaları, hər birinizə ürəkdən minnətdarlığımı bildirirəm. Bütün şəhidlərə Allah rəhmət eləsin deyirəm. Bu gün, bu anı bizə yaşadan, bizi həm kədərli, həm sevicili hala gətirən Arifə müəllimə bu tədbirin bu ana çatmasında böyük rolun olub. Sizin özünüzə, köməkçilərinizə, müəllim yoldaşlarınıza, valideynlərə, uşaqlara, hər kəsə ürəkdən təşəkkür edirəm. Şeiri özü yazan Nübidə xanıma. Aparıcılara, hər kəsə var olun, sağ olun. Əgər kimsə yadımdan çıxırsa bağışlayın, özür istəyirəm. Hər birinizin qarşınızda baş əyirəm, sağ olun, Allah razı qalsın. Vur, komandir, vur, mahnısını ifa edir. 5-ci sınıf şagirdi İsayev Süpan. You
Küçük kalbi yerinden durar. Bir de göz dikeni gözünden vurar. Düşmeden almaya kanımız kalır. Doğma korkaklarla canımız kalır. Yarın ütesi mütesi bayram. Kul kamandir ruhsuzdan kalmam. Emre şuna bayraktan sana. Vur bizi gözleyin. Eliyerken Sənyadın 19 yaşı vardı. Ailesi, evi, obası onun yolunu səbirsizliklə gözləyirdi. Lakin 1994-cü ilin 10 fevralında Qara Xəbər kəndə yayıldı. Səyyad vətən uğrunda canından keçərək şəhidlik zirvəsinə ucaldı. Murov dağdan şəhid gəlir şeyini söyləyəcək 8-ci sinif şagirdləri. Musazadə Lübüdə, Zəfərova Nərmin. Şər qarışdı, axşam oldu. Bu yol gedər, gəlməz oldu. Murov dağdan şəhid gəlir. Qarğadılar Qarabağa, Dəli dağa, Murov dağa. Gəl qarşıla, çıx qabağa, Murov dağdan şəhid gəlir. Gözünü yığ yoldan ana, qəst eləmə şirin zana. Kərəm kimi yana yana, Murov dağdan şəhid gəlir. 30 il keşik çəkən dağlar, qəm şərbətini içən dağlar, nağıl oldu keçən çağlar, Murov dağdan şəhid gəlir. Şəhidlər dünənimizin qəhrəmanlıq simvolu, bugünümüzün qeyrət sənnaməsi, sabahımızın əbədi örnək təmsilçisidir. Şəhidlər qaranlıq keçmişimizdən işıqlı sabahımıza boylanan azadlıq pöhrələri yüksəlişə, ucalığa çatan qəlb dünyamızdırla. Şəhidlər qəlblərdə azadlıq, istiqlal işığı yandıraraq əsarət buxovlarını qırıb dağıdan mərd igidlər, elimizin, obamızın ən qeyrətli əlləri xalqımızın vüqarıdırlar. Çıxış üçün söz verilir 701-ci hərbi hissənin 5-ci Bərdə tabonunun komandiri İnqilab Naibova. İştirakçıların hamısını salamlayıram. Əvvəla Arifə xanıma öz minnətdarlığımı bildirirəm ki, belə bir tədbirin keçirilməsini, təşkilatını öz üzərinə götürür. Rayon rəhbərçiliyinin nümayəndələrini ki, bugünkü günü öz vaxtlarını sərf edirlər, gəliblər belə bir məclisdə iştirak eləməyə. O cümlədən də döyüş yoldaşlarımı, rayon ictimaiyyətini, kənd cəmaatini, pedagoji kollektivi çox sağ olun, var olun. Çünki qardaşımızın, şəhid qardaşımız Səyyadın bacısı bilir ki, o Səyyad tək onun qardaşı yox, bizim hamımızın qardaşımızdır. O cümlədən də bilir ki, biz də onun qardaşıyıq. O bir qardaş itirdi, əslində onlarla qardaşı tapdı və bir daha tanış oldu hamımızla. Mən şəxsən bayaq qeyd elədim, bizim döyüş yoldaşlarımızın hamımız şəhid olmağa hazır idi. Çünki biz vətən uğrunda getmişik. Vətən ana eyni məhumdur. Ola bilməz ki, insan anasını sevə, vətəni sevməyə və yaxud vətəni sevə, ananı sevməyə. Mümkün deyil bu. Deməyə sözlər çoxdur, ancaq bugünkü gün mənim üçün də çox həyəcanlı gündür. Ona görə bir şey deyə bilərəm ki, Allah Sübhanətə Allah şəhidlərimizə ruhun şad eləsin. Bütün qazilərimizə sağlamlıq əta eləsin. Xalqımızı var eləsin. Bizim çox millətli Azərbaycan xalqını var eləsin. Dövlətimizi və dövlətçiliyimizi
Ali Baş Komandanımızı var eləsin. Çox sağ olun, var olun. Siz də sağ olun. Bərdər oyunundan iştirak etmək üçün gələn qonaqlarımız var. Söz verilir, Bərdər oyunundan gələn 5-ci Bərdə taborunun və Şəhidlər Ölməz TV YouTube kanalının Şəhidlərimizi Tanıyaq və Tanıqdıraq layihəsinin üzvü Aytac Əmraslanovaya. O günəş gələr yeni gün, açılar bu xalqın düşdüyü düyün, qoyular üstünə çələngin gülün, mən də sənə bir müjdəni gətirim, doğum günün mübarək, ey şəhidim, düşmən çəkə bilmir, ağırdır daşım, quruyub qalmayıb gözümdə yaşım, məğrurdur əyilməz heç zaman başım, rahat yat, rahat yat, ölməz igidim. Doğum günün mübarək, ey şəhidim, yaralı aslanım, hələ yatıram, vaxt gələr çağlaram, hələ susuram, adına zəfərdən şeir yazıram, bilirəm gələcək zamanım mənim. Doğum günün mübarək, ey şəhidim, bu qədər alışdım, bu qədər yandım, coşar daha durmaz damarda qanım, zəfərlə marşını çalar bu xalqım, qələbə gününü görür gözlərim, doğum günün mübarək, ey şəhidim, yetişsin muradım, qoy o gün gəlsin, qarşında diz söküm, yorulmaz mətin, bugün sənin günün deyim, sən sevin, Allahdan tək budur istəyim əhdim, doğum günün mübarək, ey şəhidim. Bu vətən, bu torpaq mənimdir deyib, üstündə büqarda gəzdi şəhidlər, əyninə qanından bir köynək giyib, düşmənin yolunu kəsdi şəhidlər, tək vətənimiz düşməsin dara, baxmayıb soyuğa, borana qara, cavab vermək üçün o azınlara, hər bir çətinliyə dözdü şəhidlər, arzusu göylərə, yerə sığmayan, araza sığmayan, kürə sığmayan, nağıla, dastana, sən şeirə sığmayan, ən ali müqəddəs sözlü şəhidlər, gözləriniz yoxdur torpaq tökülə, telləriniz yoxdur sığal çəkilə, cəsədiniz yoxdur kəfən bükülə, biz necə oxşayaq yaran şəhid, əliniz ümiddən qopmayıb ələ, qanınız torpağa hoppayıb ələ, sevirəm kəlməsi tapmayıb ələ, qəfil güllə tapdı sevdanı şəhidim, bəlkə ana bacı kitiyə dönə, yandıqca bir yana körüyə dönə, bu yoldan çətin ki geriyə dönə, vətən çətin dönüb usanır şəhidim. Nəhayət ki, torpaqlarımızın bütövlüyü uğrunda axan millərlə şəhid qanı, anaların, körpələrin tökülən gözyaşları yerdə qalmadı. Azərbaycan xalqı sarsılmaz həmrəyət nümayiş etdirdi. Möhtərəm Prezidentimiz, Ali Baş Komandan İlham Əliyevin uzaqgörən siyasəti nəticəsində xalqımız səfərbər oldu. Dəmir Yumruq adlı əməliyyatla başlayan müharibə 44 gün davam edərək qələbəmizlə başa çatdı. Atəş Atəş kompozisiyasını təqdim edir 5-ci, 6-cı və 8-ci siniflər. Otlar yurdu dağlar dilər, qədim tarif məbədim sənsən. Kişiyində sərkə damar günəş kimi əbədim sən. Çox az qalıb zaman çatar, bu dünyada haq yerin tapar. Torpaqların azad olar, hüdudlarda tangallar yanar. Ateş, ateş, hədəfəm, səhsə
düşmənə. Təzim, təzim, təzim. Söz verilir Şəhid Səyyad İbrahimovun İbtidai Sinif müəlliməsi, məktəbimizin qabaqcıl təhsil işçisi Məlahət Quliyevaya. Şəhid ailələri, hamınızı salamlayıram. Hoş gəlmişsiniz. 1980-ci ildə 20 yaşımda ilk dəfə sinifə daxil olanda qarşımda oturan o 20 nəfər ürkək baxışlı uşaqları heç ağlıma da gəlməzdi ki, 44 ildən sonra onun birinin, o topuş, daim üzü gülən Səyyadın anım gününə yığışacaq buram. Səyyadın bugün 50 yaşıdır. Amma Səyyad bizim qəlbimizdə 18-20 yaşındakı gənc kimi qalır. Biz onunla fəxr edirik. Məkanı cənnət olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Bu 44 illik müəllimlik fəaliyyətində mənim şagirdlərim çox olub. Onların arasında dövlət qulluğunda işləyənlər, mühəndislər, həkimlər, müəllimlər, müxtəlif peşə sahibləri olublar. Hamısı bizim fəxrimizdir. Amma Səyyad bizim qürurumuzdur. Səyyad nəinki öz adını, məktəbimizin, kəndimizin adını tarixə yazdı. Bizi qürurlandırdı. Bugün biz Səyyadla fəxr edirik. Səyyadın döyüş yoldaşları. Bugün siz bizim parta arxasında oturub dərs dediyimiz uşaqlara vətənpərvərlik dərsini öyrədərik. Amma siz bugün onlara sübut etdiniz ki, əyani şəkildə vətən üçün döyüşənlər, vətəni sevənlər, vətən üçün canından, qanından keçənlər heç vaxt unutulmaz. Könlündən belə bir his keçir ki, kəş mən də Səyyad kimi qəhrəman olardım. Böyüyəndə mən də Səyyad kimi olacağım. Bunun üçün sizə çox sağ olun deyirəm. Bizim tədbirimizi bəyəndiniz, çox sağ olun. Burada mənim yaşım elə bilirəm ki, buna imkan verər ki, mən bir söz də deyim burada. Bugün bizim daha bir şagirdimiz,
bizimlə çin-çinlə çalışan, məktəbimizin direktoru Arəm Əlmənin də doğum günüdür. Sağ olun Artım Əlmə. Biz şagirdlərimizlə fəxr edirik. O da bu tədbiri təşkil edədiyiniz üçün. Bizim uşaqlarımıza bu qəhrəmanlığı əyani şəkildə göstərdiyiniz üçün. Çox sağ olun. Hamıza təşəkkür edirik. Bizə Zəfər Yaraşı şeirini söyləyəcək. 8-ci sinif şagirdləri Heydər Obazərda, Həsərizadə Arzu və 5-ci sinif şagirdi Zəfərli Mədinə. Son ürəklərdə sonsuz məhəbbət, şəhid. Bu yalancı dünyada mütləq həqiqət şəhid. Sən şəhidsən, şəhidlik əbədilik deməkdir. Vətənə sarılmaq da bir məhəbbət deməkdir. Mən də şəhid olardım, o məndən başlasaydı. Sənə Tanrı deyərdim, Tanrı bağışlasaydı. Murov dağda düşmənə qanudduran qəhrəman. Sən bu xalqın əbədi, xatirində qalmışsan. Murov dağ göylərindən cənnətə yol salmışsan. Salmışsan ürəklərdə sonsuz məhəbbət, şəhid. Şəhidlər günəş kimi, nur çiləyir hər zaman. Şəhidlər gedən yolu bağlaya bilməz tufan. Şəhidlər el yolunda canını verib qurban. Şəhidlər qanları ilə boyayıblar torpağı. Şəhidlər zirvələrə qaldırıblar bayrağı. Tarix yazdı şəhidlər, hamısı əzizimizdir. 44 günlük müharibə şanlı tariximizdir. Dəmir yumruq düşmənin mənfur başını əzdi. Düşmənlər Qarabağda daim qala bilməzdi. İndi azad Qarabağ günbəgün abadlaşır. Mənim qədim torpağım sənə bu çox yaraşır. Bizə zəfər yaşatdı igid oğullarımız. Hər birini anırıq, minnətdarıq hamımız. Yaşa vətən, çox yaşa, yaraşır zəfər sənə. Alqış, min kərə alqış, zəfəri fəxr edən. Alqış üçün söz verilir 701-ci hərbi hissənin 5-ci bərdə taborunun komandiri Gəray Əsədova. Salamlayıram qonaqları, Yevraqlı Öncüca Hikmətinin başçısına və şöbə müdürlərinə öz təşəkkürümü bildirirəm. Arifə müəllimiyə, pedagoji kollektivə, bizim şəhid ailələrinə, veteranlara, qazilərə bütün hamıya öz təşəkkürümü bildirirəm. Amma bu tədbirin ifadəsinə hələ ayıra bilmirik. O qədər gözəl hazırlanıb, gözəl həyata keçirilir bu senari. Oradan da qoymaq olunur. 50 yubileydi və sabah dolanlarımızın 101 illiyi. O dünyanın ən böyük, mən deyəlim, siyasi lideri. Və İngilab qardaşımız da onun toyudu. Yəni, yəni biz sabah toyudu, bugün biz burada bu tədbiri keçməliyik. Yəni, oğlun toyundan da vacib biz bunu hesab edirik. İngilab qardaşımızın gəlsin, burada bu tədbir keçirilsin. Yəni, şəhidimizin məqam belə yüksəkdir. Hər bir halda, məsələn, bax, burada olan döyüşlərdən Rizvan Qasımov qədur qarşı edilən. Yəni, bizim burada hörmətli qonaqlarımız var. Rizvan Qasımov bizdə böyülü komandir olur. 18 yanvarda Qızılqay yüksəkliyi, 24-75 yüksəkliyində ağır yaralandı. Mən bunu dolma qardaşı Qulam Qədirov çağırdım. Dedim, qardaşı hospital aparmaq lazımdır, yaralıdır, artıq şu gedir. Bu imkan vermədi, dedi, yox, döyüşməlidir. Səhərsi gün qardaş şəhid oldu. 37 gün sonra Rizvan bildi ki, bunun qardaş şəhid oldu. Sonra, məsələn, bizim burada həmin vaxt 22-23 yaşı olan bizim şəhid atalarımız var. O vaxt döyüşdə əsgəri idilər, ailə həyat olurlar, öz övladları 44 gün maqilə şəhid oldu. Batalyonun 6 nəfər əsgərinin övladı, bax burada, yuqarıda Çingiz deyil, yəni itki düşmüş bax bizim Dadaşov Mehman qardaşı, həmən bizim şəhidlə, yəni burada o demək sayatla eyni yerdə döyüşən qardaşı işinir orada, biz onu meydan götürə bilmədik, yerdən burada qaldırılı qaldı. Yəni, Kənan əmsi, verdiyi bu qarı, yəni biz dəfn edə bilmədiyimiz şəhidlərimiz də olur.
Yəni bu özündə böyük faciələrdir. Bunu danışsa hər bir haqqında bəlkə də 10 film çəkmək olar. Sakov Dilbaziyev da Mingəçevirdən. Yəni batalyon 91 nəfər şəhid etdiyində. Yəni söhbət ondan gedir ki, İqlim, Reyliyə çətin idi, yollar məhdud idi, yollar yox idi. Məsələn, biz əsker oradan çıxartmağa ya zində çıxardıq, ya hansısa bir Ural maşında, yəni oraya işləyib maşını gedə bilmədi. Ərazi də uzaqdır, çox uzaq idi. Yəni 3000 metri yüksəklikdə tarixdə 2 müharibə olub. Bir nəfər Napoleon Bonapart, biriniz Aleksandr Suvorov, bir də Sarıqam Şəmiyyət olub. Və üçüncü, dördüncü əməliyyat bir axırıncımız olmuş. Ondan sonra əməliyyatlar yüksək tanışa taparılır. Çünki 2000 metrə sonra oksigen də çatmır. Orada hava da çatmır. Biraz səhətdə problem olan adam 3000 metrə yüksəkdə o nəfəs ala bilmir. Yəni belə bir vəziyyətdə bu xalqımız döyüş aparır. Və nəhayət ki, bizim ordumuz quruldu, yenidən, Ali Başkomandanımız döyüş əmri verdi. 20-ci ildə analoğu olmayan sürətlə, 44 günə təsəvvür edin də, Laçın ərazisi 1936 kvadrat, 1836 kvadrat kilometrdi. Kəlbəcər 1900, 1936-dır. Ağdam 1150 kvadrat kilometrdi. Üçü bir yerdə 4821 kvadrat kilometrdi. Dağlıq Qarabağ qondarma vilayət 4400 olur. Yəni bunu təsəvvür edin, o üç rayon birdən güllatılmadan biz onlara az verədik. Orada müharibə geçir gözünün içini içi verədik. Yəni bu böyük siyasi Öğretən deyil, müqdürlətin hesabını unutmamışsın. Belə-belə deyil. Ona görə də, bax o 2013-2010 kvadrat kilometrdə biz 44 yazı verədik. Və axırı ki, suverenitet bərpa oldu. Dağlıq Qarabağ seçki keçirildi. Suverenitimiz tam bərpa olundu. Prezident ona səs verdi. Yəni xalqımız doğulan da böyük haqdır, yaradıcı haqdır. Allah prezidentimizi qorusun. Orada o qədər böyük qoruculuq işlər gedir ki, biz o ərazilərdə olduq. Getdik, həmin ərazilərdəki bizim sayaq şəhid olub, itkinlərimiz olub. 2 il dalbadal Kəlbəcədə aslında biz olduq. Ona görə də mən uzun danışmaq istəmirəm. Arifə xanım, sizə özü minnətdarım bildirəm. Oradan da sizin bu pedagoj qarşı bu qədər yaradıcı olduğunu biz bilmirdik. Allah köməyiniz olsun. Çox, çox buradan edelim ki, istirahat edelim. Allah köməyiniz olsun. Rəhbərliyimizə, bütün sektor icra hökumətinə və söz minnətdarımızı bildirirəm. Və bizdən asıl nə varsa, biz onu indən belə də eləməyə hazırıq. Çox sağ olun. İndi isə bizim döyüşçü qardaşlarımızın şəxsi heyətin adından bu yaradıcı kollektivin üzvlərini, xüsusi fərqlənən üzvlərini istəyirik biz təqdim edək və onları təltif edək daha doğrusu. Diqqətlə, uşaqlar yəqin ki, bizi dinləyir. İsayev Sübhan Sadiqoğlu. Səni təbrik edir. Biz ümid edirik ki, sən də vətənin layiqli patriotu olasın. Cənab İnşallah. Polkovnik. Hə, cənab polkovnik, sağ olun. Çox sağ olun, Allah sizə xoşbaxt eləsin. Amin. Heydərova Zəhra, Rafiq qızı. Bərbaha. Qızım, Allah sizi xoşbaxt eləsin. Çox sağ olun. Bərbaha. Mehdizadə Nahid Mehdioğlu. Əhməd, Gabriel. Cənab polkovnik. Biz ümid edirik ki, sən də Azərbaycan ordusunun rəşadətli bir zabiti olarsan inşallah. İndi isə bu gözəl tədbirin təşkilatçılarından olan pedagoji kollektivin aktivləri olan müəllimələri istəyirəm təbrik edirəm. İsayeva Könül Sabir qızı. Sayıya başımız. Dur ortalarında. Ortalarında. Dur ortalarında. Gel baka, gel baka, baka. En nihayet bütün bu tedbirlerin, özel tedbirlerin böyle şerafetli kesilmesini teşkil edeyen, süsü teşkilatçılık kabiliyetine malik olan
hamımızın sevimli Mezi Sayıbı Arife Arif kızını. Tebrik ediyoruz. Tabii oldu. Yine baha. Şeye takılar var. Yugar, Çiftlik kardeşimiz. Yalnız bu taburun... Şahlar. Yani Şahlar kardeşim şehit kardeşidir. İldar şehit kardeşimizin. Bu 71 hermisenin 5. taburunun döyükçüleri kahraman döyükçüler olur. Ben yani burada onu neye çatırmak istiyorum? Onu çatırmak istiyorum ki bilmeyenler bilsin ki Seyyad döyüştüğü tabur 701 hadisenin 5. taburunun döyükçülerin her biri kahraman döyükçüdür. Her biri. Bak burada oturan oğlanlar, burada oturan döyükçülerin her biri 2. Kelbecer ameliyatında aylarla o dağlarda yatırlar. Şahtada, Boran'da. Bu tedavinin yanvar ayı Kelbecer. Var, elbette. Ya, dağlarda taşlar üstünde yatırdılar. O vakit bir hücum eylemişti. Orada ne palakka var idi, ne de hazırlık bir şey yok idi. Bu 2 aylarla, 3 aylarla bu tabur döyüştü. Geride, yani geri çekilmedi, istirahat eylemedi. Bu 3 ay müddetinde ancak dağlarda yata bu kahraman oğullar döyüştü. Bu kahraman oğullar Laçın'da, Kelbecer'de, Ağdam uğrunda giden döyüşlerde her biri kahramanlık gösteren oğlanlardır. Yani bu taburu ben orada döyüştüğüme göre demirəm. Ben orada xidmət elədiyime göre demirəm. Bu taburun xidməti çoxdur. Bu tabur kahramanlık gösterir. 93. ilin dekabr ayının 29-u əmir gəlib. Bu taburun döyükçüləri 16 kilometr düşmənin arxasına keçir. 200 dənə erməni məhv edib, o torpağı alır. 16-17 dənə kənd almışdı bu taburun döyükçüləri. Amma çox heyzlər o çünki sonradan uğursuzluq əmələ gəldi. Amma o qış günüdür, Şahdalı Marozda, yəni hücum olmazdı, amma olundu. Ali Baş Komandanımız o vaxtı Heydər Əli göndərmiş, Allah rəhmət eləsin, ateşkəs yarattı. Bu cümlə vətən müharibəsinin qəhrəmanları yetişdi, zabitlərimiz yetişdi bu qələbənin bizlərə xidmətçiləri. Allah bütün şəhidlərimizə rəhmət eləsin, cənnət olsun, ruhlar şad olsun. Mən də Yevlax rayonunun icra hakimiyyətinə, səhsin şöbəsinə, məktəbi bütün müəllimlərinə təşəkkür edirəm. Allah hər birinizi var eləsin, Allah sizin başınızı ucə eləsin ki, bugün biz də gəldik burada iştirak elədik, özümüz gördük. Burada insanlar var ki, bəzi insanlar var ki, deyir ki, müəyyən insanlar var ki, deyir ki, gəlin şəhidlərimizi yaşadaq. O elə deyil, şəhidlərimiz bizi yaşadır, bugün biz yaşayırıq. Şəhidlərimiz bizi yaşadır. Gülbəniz xanım bir yaxşı ad qur. Gəlin şəhidlərimizi tanıyaq və tanıtdıraq. Gəlin biz tanıyaq, tanıtdıraq. Bəli, heyl olmalı. Heç vaxt deyin ki, gəlin şəhidlərimizi yaşadaq. Elə sizi, bizi yaşadan o şəhidlərdir. Gələcək gəncliyimizdir, bu bizi gəncliyimizdir, yaşadan o şəhidlərdir. Əgər o sizi yaşadan şəhidləri siz tanıyır, tanıtmırsınızsa, mən nə deyim sizə? Heç vaxt siz nə bu vətəndən, bu xalqdan, millətdən, heç bir insanlıqdan danışa bilməzsən. Amma şəhidini tanıyıb, tanıdan insanlar. Vətəni uğrunda, torpağı uğrunda döyüşən oğlanı tanıyır, tanıdan insanlar bu vətənin oğludur, bu millətin oğludur. Ali Baş Komandanımızı tanımaq lazımdır. Ali Baş Komandanımızı tanıtmaq lazımdır. Tüm dünya bugün Azərbaycan xalqından həsrət aparır, fəxr edir. Amma bizi sevməyən düşmənlər də nifrət edir. Bax, elə həmin düşmənlərimizə qarşı bir olaq, mehriban olaq. Daha da bir olaq ki, yəni devlətimizin uğurlarını, devlətimizin o nəcər deyim, o uğurlu islahatlarını bütün dünyaya tanıdan. Bunu biz eləməliyik. Bunu heç bir kəs eləməyəcək. Və yenə sözümün axırında da yenə təkrar edeyim. Xahiş edirəm, heç vaxt deyilmək ki, gəlin şəhidləri yaşadan. Bizi yaşadan şəhidi biz nədər yaşada bilərik? Sağ olun, İzvan Məlim. Tanıyaq və tanıdan. Sağ olun, sağ olun. Vətən oğlu, sən 30 il yaxınlarının, əzizlərinin yolunu,
öz yurdubalarını gözləyən Nigaran qəlbləri sevindirdin. Gözünü verdin ki, Qarabağın tor gələn gözləri açılsın. Qolunu verdin ki, vətənin qollarından zəncirlər qırılsın. Canını verdin ki, vətənimiz azad olsun. Yağı düşmənin tapdağı altında inləməsin. Körpələrimiz güllə səsini oyanmasın. Vətənimiz Gülüstana dönsün. Gələcəyimiz xoşbəxt olsun. Xalqımız vətənin azadlıq və istiqlaliyyəti uğrunda canından keçən qəhrəmanları heç vaxt unutmayacaq. Yaşa Azərbaycan mahnısını ifa edir 5-ci sinif şagirdi İsayev Sübhan. İnşallah ordumuzun cəsarətli meyranı, döyüşən hər əsgərin cəsarətli meyranı, Ali baş komandanın siyasətli meyranı, düşmanı yaman saldı çox başa Azərbaycan, yaşa Azərbaycan. Birimizdə bir şuar var, yaşa Azərbaycan. Yaşa Azərbaycan, seni dünya tanıdı birbaşa Azərbaycan, yaşa Azərbaycan, dilimizde bir şuar var, yaşa Azərbaycan, yaşa Azərbaycan, seni dünya tanıdı birbaşa Azərbaycan, yaşa Azərbaycan. Yaşa Azərbaycan, dilimizdə bir şuar var, yaşa Azərbaycan, yaşa Azərbaycan, səni dünya tanıdı birbaşa Azərbaycan, yaşa Azərbaycan, dilimizdə bir şuar var, yaşa Azərbaycan, yaşa Azərbaycan. Sən axı ayır məni, səni saldı necə daldan başa Azərbaycan, yaşa Azərbaycan. Dilimizdə bir şuar var, yaşa Azərbaycan, yaşa Azərbaycan. Səni dünya tanıdı birbaşa Azərbaycan, yaşa Azərbaycan. Dilimizdə bir şuar var, yaşa Azərbaycan, yaşa Azərbaycan. Səni dünya tanıdı birbaşa Azərbaycan, yaşa Azərbaycan. Otuz ildə yetili bətrini xarib ürün. Bu da bətcəm qarabağ, ya qarabağ, ya dərim. Bir də
gələ gülləsi batmır boşa Azərbaycan, yaşa Azərbaycan. Birimizdə bir şuar var, yaşa Azərbaycan, yaşa Azərbaycan. Səni dünya tanıdı bir başa Azərbaycan, yaşa Azərbaycan. Birimizdə bir şuar var, yaşa Azərbaycan, yaşa Azərbaycan. Səni dünya tanıdı bir başa Azərbaycan, yaşa Azərbaycan. Həqiqətlər axtardım, hansı ki həqiqətlər içində həllaqlardım. Nə gözəlir müfayiz torpağını qaytardım. Sən bir görüşlə gəlirsən xoşa Azərbaycan, yaşa Azərbaycan. Dilimizdə bir şuar var, yaşa Azərbaycan, yaşa Azərbaycan. Səni dünya tanıdı bir başa Azərbaycan, yaşa Azərbaycan. Dilimizdə bir şuar var, yaşa Azərbaycanımızda xoşbəxt və qüravan yaşamaq arz edirik. Bununla da tədbirimiz sona çatdı. Mən bir daha hər birinizi salamlayıram, hər birinizə təşəkkür edirəm. Buradakı şagirdlər bir şey bilsinlər ki, biz öz yaxamızdan, bu qəhrəman döyüşçülər yaxalarından şəhidimizin şəklini açıb yaxalarına vurdular. Onu bilsinlər ki, ondan artıq, ondan gözəl hədiyə ola bilməz. O hədiyə elə bir hədiyədir ki, bütün dünya bax, onlardan ötür həsrət aparır ki, o insanlar bizim qəlbimizdə yaşar. O insanlardır ki, bax, bugünkü azadlığı, bugünkü xoşbəxtliyi sizlərə qismət edir. Bax, bu yaxanızdakı bu şəkillər. Xahiş edirəm, onları sevə-sevə həmişə saxlayın və yad edeyim. Ola bilər biriniz akademik olarsınız, biriniz polis rəisi olarsınız, biriniz prokuror olarsınız. Həmin vaxtda öz otağınızda Allah sizi zirvələrdə qismət eləsin. Həmin vaxtlarda öz otağınızda onları saxlayarsınız. Hər birinizə təşəkkür edirəm. Öz koşuyla, bizim torpaqlarımızda çıkmasalar, biz onları iki kovan kimi kovacağız. İki kovan kimi kovacağız. Canımın hak yolunda kurtulsun şahidan.
arzulayırdı ki, onun döyüş yoldaşları niyə gəlmədi? Kaş bacım bu günü görəydi. Bu günə də şükür. Sağ olun. Allah ruhu şad eləsin. Ruhu şad olsun. Elə bilir. Allah rəhmət eləsin. Gələn qonaqlar, hər birinizə təşəkkür edirəm. Mən də sizin xeyir işlərinizə getmək mənə borc olsun. Var olun. Ölümü dadacaq. O pəncərənin hamı baxacaq. Ancaq şəhidlər Allahın yanında öz məqamı var. Hər kəs belə anılmır. Bəli. Yəni əməli salih bəndələr, yəni peyğəmbərlər adlanılır. Peyğəmbərlərdən sonra cənnəti qazananlar şəhidlərdir. Gözəl əməl sahibləridir. Biz də istərdik şəhid olaq. Ancaq yəqin ki qismətimiz olmayıb. Amma şəhidlərimiz cəmiyyətimizin qaymaqlarıdır. Sizə qurban olum. Mən sizi tam anlayıram. Pis cümləm səhv olsa sizdən üzr istəyirəm. Şəhidlər ölməzdi, əzizdi, hər şeyimizdi. Amma siz şəhid olsaq, bu hanım mən yaşayamazdım. Allah sizə dəyməsin. Var olun, Allah sizdən razı qalsın. Sizdən nə yaxşı, nə yaxşı, yaxşı mənada şəhid olmamısınız ki, bu gün mənə qardaşımı əvəz elədiniz. Hər birinizə təşəkkür edirəm. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Allah razı qalsın. Sağ olun. Var olun, İnqilab müəllim, çox sağ olun. Allah sizdən çox razı qalsın, çox çox. Arifə müəllimə, pedaqoji kollektivi. Çox sağ olun. Texniki heyətinə. YouTube kanalının aparıcısı, özəyi, hər birinizə söz topa bilmirəm. Təşəkkür edirəm, var olun. Sağ çox sağ olun, var olun. İcazənizlə biz yavaş yavaş. Biz hamımız orada çıxış elədik, hamı söylədik. Elə mən istəyərəm həmin döyüş yoldaşları, səhəbi döyüş yoldaşlarından ikinci qardaşım, yuvar qardaşım qısa olaraq bir söz düşünür. Allah qardaşımız öyrənmək eləsin, cənnətlə də olsun, yerində qalanlarım canı sağ olsun, anasın da. Sizin balanız olsun. Asına da rəhmət eləsin, yer alasın, ailəsin. Bugün döyüşərə biz üçün bugünlər biz qardaşımızı yad elədik. Bugün komandirlərimiz, döyüş yoldaşlarımız, hamısı bugün bu qapını tanıdı. Hər zaman biz də bir qardaş kimi, bir qardaşımızın qardaş kimi siz bacıların yanınızdayız. Çox sağ olun. Allah sizin də balanıza rəhmət eləsin. Allah məkanını Allah onun zəhmət çəkənlərində, insanlıq sağlarasını, əziyyətlərini
Allah yerdə qoymasın, Allah canı sağlığı versin. Çox sağ olun, Allah rəhmət eləsin balamız. Cümlə şəhidlərimizə Allah rəhmət eləsin. Allah sizdən hər birinizdən razı qalsın. Çox sağ olun. Sizin qapınızlara xeyir işlərə gedir. Mən qardaşımın elə birinə toydur, nişanıdır. Allah sizdən razı qalsın. O gözəl andınız, yad eləndiniz, hörmətlə qarşıladınız. Bugün bizim hər birimizin sifətimizdə təbəssüm var idi. Allah sizdən razı qalsın. Bəlkə də 30 il bundan qabaq Səyyad şəhid olmasaydı, bəlkə də biz burada olmazdıq. Biz qapıda olmazdıq. Amma görün, o da bilməzdi ki, ağla gəlməzdi ki, biz 30 gün sonra bu boyda döyüş yollaşları gəlib bu qapıya çıxar. Bəli. Mən bəyək namaz qılandı o haqda, namazı qılandı o haqda bir yerdir. Məsələn, burada mən gəldim, qismət gəldim burada namazdır. Hələ Allah bundan sonra çox gözəl bir işlər eləsin, gözəl qismətlərlə hazırlaşır. Elə İnqilab qardaşımızın timsalında mən də deyim oldu. Şəhidlərimiz həm vətəni oldu, həm elinin, obasının, devlətimizin oğludur. Siz baxın. Səyyad qardaşımız şəhid olmağını bu kəndini tanıdı. Bir belə döyükçülər onun kəndinə gəldi, övrünə gəldi, okuduğu məktəbə gəldi, gəldi oranı ziyarət elədi döyüş yoldaşları. Yəni, hər bir olan adamda, bir 5 nəfər adamı bu abarədə məlum edir. O 5 nəfərdə ən az sağlısı bir 5 nəfərdə. Hələ statusa qoyuruq, mənim 150-200 adam var, yəni hərə öz... Əsas bir sənə. Bəli, yerində. Öz bacısını, ailəsini, əzizlərindən əladı. Öz elin obasını tanıdı. Bəli. Bir dənə bax bu bir kəndi. Elin oğlu olmadı. Bəli. Oldu bütün elin oğlu. Bəli. Həm də mənə sizin kimi onlarla qardaş nəsib elədi. Onun yeri cənnət olsun. Qəbrin nurla olsun. Amin. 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 Bilirsiniz, gəlin belə bir söz deyim də. Bu, yəni bunu hamımız bilirik. Hamımız eşitmişik, görmüşük. Hansısa kəndin bir oğlu qırağa çıxır. Orada söhbət olunca deyil, mənim kəndimin də şəhidi var, mənim də kəndim. Şəhid nə fəxriyim? Yanaqı mənbəyidir. Əlbəttə yanaqı mənbəyidir. Və əqdəkin, harada da bir problem olunca, çətinliyə olanda, deyir ki, mənim əmim oğlu, daim oğlu, mənim qonşum, mənim kimdir, şəhid olur. Şəhidim var. Başa düşdün mü? Şəhidin adı o qədər ucadır, o qədər zirvədir. Gəlin o elə şəhidlərimizin adını, o şərəfini elə həmin o zirvədə yaxşı saxlayaq. Ucaldanlara, tanıdanlara, tanıtdıranlara Allah can sağlığı qismət eləsin, xeyir iş qismət eləsin. Özlə deyə bilmirəm, sevinci səhət edildi yox. Mən inanıram ki, bizim bu gəlişimiz, bizim bu gəlişimiz bu kəndə birinci, axıncı dəfəm deyilir. Çox gələcək, çox gələcək. Yaqın ki, bu kəndlə bizim döyükçülərimizin bir bağlılığı da olacaq. İnşallah, olacaq. Yaqın ki, olacaq. İnşallah, inşallah. Allah ömürləri bizə qismət eləsin ki, bu kəndə xeyir işlərə gələk. Bu kəndə bizə xeyir işlərə gələk. Kəndə elçiliyə gələk. İnşallah. Elçiliyə gələk. Mən inanıram ki, olacaq.